Elədim. Bir problem varsa ən pis nə olar sualı ver və yaxud bir nüans varsa de ki, mən bunu ilk harda yaşamışam. Bu hissi ilk yaşadığın yerə getdiyin anda, məsəl bu günahlandırma idi. Onu oradan sildiyin anda artıq burada döngü bitəcək. Məsələn biz seanslarda daha dərinə enib daha uzun vadeli işləyirik. İndi evdə rahat praktik eləmək üçün bu ən idealıdır da, ta sunuram. Bundan o tərəfə rahat bir şey yoxdur ki, sunam. Çox Deyəm edə. düz, çox düz buyurursunuz. Mən Sağ burada olun. bir çox incə bir xətt var burada. Mən istəyərəm izləyicilərimiz bu incə bir xətti tutsunlar öz həyatlarında. Siz dediniz, mən indi fərqinə vardım. Misal. Bu mövzunu yox, mən psixoloqla çalışmışam bir başqa mövzunu. Bilirsiniz nə idi? Deməli, mən deyirdim ki, o mənə dedi ki, nədən qorxursan, nədən narahatsan? Mən dedim ki, mən çataram 60 yaşıma, baxaram ki, övladlarıma düzgün tərbiyə verməmişəm. Mən ondan bunu işləmişəm. Amma Ah. əslində blokaj qalıb. Amma hə, amma blokum başqa yerdəymiş. Əlbəttə. Bunun bu dediyim texnika Theta Healing'in ən son versiyasıdır da belə deyək, son model bir psixologiyada bir sferadır.